Bey insan yaşayır. Həyatını deyir, içir, həylənir. Yəni bu həyat həyat deyil. Şeyxlərdən bildiyim ki, mən 18-də bir amerikalı vətəndaşla görüşdüm. Artıq müsəlmanlığı qəbul edib. Və ona sual verdim, təqribən belə 40-a yaxın yaşlı olardı. Dədim ki, neçə yaşım var? Deyir ki, 6 yaşım var. 6 yaşım var. Kiməcə 6 yaşım var? Deyir ki, sən mənə həqiqi yaşımı istəyirsənsə, mənim 6 yaşım var. Yəni mən indiyə qədər 6 il 6 il öncəyə qədər, yəni heyvan yaşayır, yaşayış yaşay sürülütdüm. Yəni islama gəl gəl gələn dən sonra yenidən doğuldum. İslama gələndən sonra yenidən doğulur. Görün, yəni o kafirlər onu daha yaxşı başa düşür. Artı özünləttən çıxdığına görə nə qədər küzlün zünnət olduğunu, onun bataqlıq olduğunu, qəflət olduğunu başa düşürlər. Am bizsə bunu iştiyiniz halda, bildiyiniz halda və bunu dəyərləndirmirik. Bunu dəyərləndiririk.